Ramon'u eğer ben yazsaydım, ben de yazıcılığın daşını atardım. Daha ömrüm boyu yazmağa mənəvi ihtiyacım olmazdı. Meksika yazıcısı Juan Rulfo'nun uzun iller susmağının səbəbini, Latin Amerika edebiyatının digər nəhəngi, Kolumbiyalı Gabriel Garcia Marquez məhz belə izah etmişdi. Marquez, Rulfo'nun bu suskunluğundan şüpheliydi. Rulfo'nu Latin Amerikası nesrinin korifeyleri arasında özünün en esas rəqibi sayırdı. 1986-cı ildə 68 yaşında vəfat edəndə məlum oldu ki, 1953-cü ildə dərc etdirdiyi hikayeler toplusunun ardınca 1955-ci ildə qələmə aldığı Pedro Páramo adlı ilk romanı Juan Rulfo'nun həm də son romanıymış. Beləcə, həcmcə yığcam olan bu iki kitabıyla və 31 illik sükutuyla az yazmağın dahisi ədəbiyyatda kəmiyyət anlayışını alt üst etdi.